Huzurat surəsinin 12-ci ayəsini tilavət elədik. Bu ayədə 3 pis iş sadalanır. Ey iman gətirənlər! Çox zənnə qapılmaqdan çəkinin. Şübhəsiz ki, zənnin bəzisi günahdır. Bir-birinizin eybinizi axtarmayın. Bir-birinizin qeybətini etməyin. Bu ayədə sizin də eşitdiyiniz kimi zənnə qapılmaq, eyb axtarmaq və qeybət haqqında Allah nəhy edir, Allah xəbərdarlıq edir. Suizən, eyb axtarmaq və qeybət. İnsan yaradılışsa bəzi haqlarla dünyaya gəlir. Dinlər də insanların bu haqlarını təsdiqləyir, qoruyur, müdafiə edir. Və müasir hüquq da insan hüquqlarına çox böyük önəm və yer verir. İnsan haqları arasında həyat haqqından sonra, yaşamaq haqqından sonra əhəmiyyətinə görə öndə gələn ən böyük insan haqlarından biri də insanların ləyaqətinin qorunmasıdır. Ləyaqətin qorunması cəmiyyət daxilində sağlam əlaqələrin qurulmasında çox mühümdür. Yaxşı cəmiyyətlər, salih cəmiyyətlər, müvəffəq cəmiyyətlər ləyaqətli şəxslərdən təşkil olunan cəmiyyətlərdir. İstər bu dostluq olsun, istər iş kollektivi olsun, hətta istər ailə mühiti olsun, oranın üzvləri ləyaqətli şəxslərdən təşkil tapanda o birlik öz məqsədinə asanlıqla çatır. Burada bir haşiyə çıxım ki, bizim də yaşadığımız şəhərdə, ölkədə öz cazibəmizi qorumaqdan ötürü Həzrət Peyğəmbərin ümməti olaraq, mömin olaraq öz cazibəmizi qorumaqdan ötürü əvvəla gərək öz ləyaqətimizi qoruyaq. Öz ləyaqətimizin də qorunmasından ötürü cəmiyyət olaraq bir-birimizin haqqına riayət etməliyik. Bir-birimizin haqqını qorumalıyıq, gözləməliyik. Ləyaqətin qorunması cəmiyyət daxilində sağlam əlaqələrin qurulması üçün çox mühümdür. Bütün cinayətlər, bütün rüşvətlər, bütün digər oyunlar ləyaqətsiz cəmiyyətlərdə daha tez ortaya çıxır. İnsanın həyat təhlükəsizliyi ilə yanaşı, insanın şəxsiyyəti, heysiyyəti, abır-həyası, hörməti, şərəf və ləyaqəti də gərək qoruna. Gərək onu insanlar öz aralarında qoruyur. Əgər sən oturub durduğun insanlar arasında, münasibətdə olduğun insanlar arasında, yaşadığın cəmiyyətdə ləyaqətsizlik hökm sürürsə, gec-tez sən onun acısını kürəyində hiss eləyərsən. Gec-tez sən də o ləyaqətsiz cəmiyyət tərəfindən zərbə alacaqsan. Dinimiz də insanların şəxsiyyətinin qorunmasına çox əhəmiyyət verir. Bunun üçün ilk növbədə insanları çox zənnə qapılmaqdan, eyb axtarmaqdan, qeybət etməkdən çəkindirir. Cəmiyyət olaraq müvəffəqiyyət qazanmağın sirri İslami cəmiyyətlərdə xüsusilə bu böyük alimlərin göstərişidir. Cəmiyyət olaraq müvəffəqiyyət qazanmağın sirri şəxsiyyətlər yetişdirməkdir. Təşkilatlar yaratmaq deyil, şəxsiyyətlər yetişdirməkdir. Bütün insanlar fərd olaraq dünyaya gəlir. O özündə daşıdığı bəzi məziyyətlərlə şəxsiyyətə çevrilir. Orada sözün bütövlüyü ola bilər, öz hörmətini qorumaq, başqalarına hörmətlə yanaşmaq, onun içərisində bilik də var, xarakter də var və s. və ilaxır. Bunlar insanda cəmləşdikcə fərd çevrilib olur şəxsiyyət. Əslində bir insan İslam əxlaqı ilə tərbiyə olunursa, o şəxsiyyət olmaq yolunda irəliləyir. İslam tərbiyəsində nə deyir? Cəmaatın haqqına riayət elə, cəmaatın borcunu vaxtında qaytar, özün borc istəyəndə ləyaqətini itirmədən borc istə, böyüklə, kiçiklə münasibətlər, cəmiyyətdəki ağsaqqallarla münasibətlər, uşaqlara olan qayğı, öndərlərin, yəni imamların, itayəti vacib olan şəxslərin itayətində dura bilmək, qonşunun haqqı, hamısı İslam əxlaqında təlim olunan dəyərlərdir.
Bunlara baxanda görürsən ki, bu kimə təlim olunursa, bu çönüb çevrilib şəxsiyyət olmalıdır. Ona görə də görürsən ki, məsələn, Həzrət Peyğəmbərin vaxtında və yaxud onun vəfatından sonra Həzrət Əlinin vaxtında görürsən ki, məşhur, adlı sanlı tayfadan çıxmayan, zəngin olmayan, təhsili olmayan, ərəblər biraz da meydan adam olublar da, qılınc döyüş adam olublar. Döyüşdə, meydanda qılıncla çox böyük məharət göstərməmiş adamlar var ki, amma İslam dini onları şəxsiyyət olaraq bizə təqdim edir. Biri Meysəm Təmmar, bazarda xurma satmış bir adam. Meysəm adında bir adam, Təmmar da elə xurma satan. İslam dini gözəl cəmiyyətin, yaxşı cəmiyyətin qurulmasında ləyaqətli insanların vacibliyini bir faktor kimi ortaya qoyur. Ləyaqətli insanlar olmalıdır. Ona görə bizə yaxşı, ləyaqətli insanların, yəni Allah övliyalarının qəbirlərini ziyarət eləməyi məsləhət bilir. Onları yad eləməyi, onları xatırlamağı məsləhət bilir. Xülasə, dinimiz də insanın şəxsiyyətinin qorunmasına əhəmiyyət verir, əhəmiyyətli məsələ kimi yanaşır. Cəmiyyətdə fərdin çevrilib şəxsiyyət olması çox çətindir. Bizim cəmiyyətdə də çətindir. Yəni, sıradan bir insan, onun çevrilib şəxsiyyət olması çox çətindir. O, gecə-gündüz gərək özünü qoruya. Şəxsiyyətin formalaşması uzun illər alır. Amma bəzən bir kəlmə ilə görürsən ki, bir eybini açmaqla, bir qeybətini eləməklə və yaxud da bir şübhə yayıcı bir şeylə görürsən ki, bir insanın şəxsiyyətin ləkələyirsən, cızırsan, ürəklərə pis bir şeylər atırsan. Bu, yəni bir insanın, bir ləyaqətli insanın şəxsiyyətinə toxunan məsələni qabartmaq, bir abırlı qadını pozğunluqda ittiham eləmək kimi faciəli bir şeydir. Bir kişini də abırdan salmaq, elə bir qadını da abırdan salmaq kimi faciəlidir və cinayətdir. Allahın, bilirsiniz də, yəni adlarından biri Səttarul Uyubdur, eybləri örtən Allahdır. Allahın eyblər örtdüyü bir vaxtda eyblər açana münasibəti əlbəttə ki, yəni Allah Səttarul Uyub olan bir vaxtda sən insanların eybini açmaqla məşğul olasan, bu ağır nəticəsi olan bir məsələlərdir. Və özümüzün də eybimizin örtülü qalmasından ötürü məhşərdə, qiyamətdə, bu dünyada əsas resept budur ki, sən də başqalarının eybini açma. Əleyhissalam hamımız haqqında hədis buyurubdur ki, bir-birinizi tanısaydınız, cənazəniz ortada qalardı. Bir-birinizə cənazə namazı. Yəni biz buyuq. Bir-birinizi tanısaydınız, cənazələriniz ortada qalardı. Heç kim bir-birinə cənazə namazı da qılmazdı. Yəni hamı burada, yəni bu hədisdə dərhal yenə bölümümüzdəkinə baxmalıyıq. Aha, deyəsən sən də buymuşsan. Bu özümüzə baxmalıyıq ki, məni necə də gözəl tanıyıbdır Əleyhissalam. Məni belə tanıdıqları halda mən də istəyərəm ki, Allahdan əsas istəyim budur ki, ilahi mənim eyblərimi örtülü saxla. Eyblərimin örtülü qalmasından ötürü gərək mən də başqalarının eyblərinə qarşı o cür yanaşam. Eyblərinin açılmasında maraqlı olmayan. Bu o günahlardandır ki, iki dənə yerə şaxələnir, hasalanır. Bir insanın özünün həyatı məhv olur, zədələnir. Bir insanın eybini açmaqla onun işinə də, ailə həyatına da, dostlarla münasibətinə də, həyatının bütün sahələrinə təsir eləmiş olursan. Bir də ümumilikdə biz də bir cəmiyyətik. Bu cəmiyyətdən 1, 2, 3 nəfərin eybi içərimizdə açılsa, bir-birimizə qarşı etimadsızlıq hökm sürür. Cəmiyyət daxildən sarsılır, cəmiyyət bütövləşə bilmir. Yəni sən cəmiyyətin də boynunun kökünə xəncər zərbəsi vurursan, arxadan bir zərbə indirirsən. Bu xəyanət cəmiyyətə qarşı da olan bir xəyanətdir. Ləyaqətsizlərin çoxaldığı bir dövrdə və yaxud da belə deyim, hamımızın eybimiz var. Bir eyblərimizin açıldığı bir cəmiyyətdə cəmiyyət sağlam qalmayacaq və bizə də acımayacaq. Ləyaqətsiz cəmiyyət bizə də güzəşt eləməyəcək. Bu cəmiyyətin fitrətindədir, yaradılışı. Bu da ilahi sünnətdir. Pislər maraqlı olur ki, hamı pis olsun.
Əli əleyhissalam mali kəşləri Misrə yollayarkən bilirsiniz də ona bir yazılı təlimatları var. Onlardan da biri bu olur ki, cəmaatın arasında səndən ən uzaq olan və ən acığın gəldiyi insan ən çox eyib axtaranlar olmalıdır. Ən çox eyib axtaranları özündən uzaqda saxla və onlardan acığın gəlsin. Çünki cəmaatın eyibləri var və hökmdar onları örtmək üçün ən layiqli şəxsdir. Yəni sənin boynuna düşür ki, o eyibləri örtülü saxlayasan. İnsanların eybini, sirrini faş etmək olmaz. Bəzi istisnalar var. Bəzi istisnalar var. Bir adam haqqında bir şey biləndə gərək deyəsən. Bir adam borc məsələsidirsə, gəlib sən məndən bir adamı soruşursan ki, o adamı necə bilirsən, məndən borc istəyir, verim ya verməyim. Oradakı axsaqlığını bilirsənsə gərək deyəsən. İş münasibətlərində, maddi münasibətlərdə, borc məsələlərində və onun başqa eyblərindən yox, o məsələdə bir axsaqlığı varsa gərək deyəsən. İkincisi, qız alıb vermək məsələsidir. Səndən maraqlananda gərək deyəsən. Qızın da, oğlanın da. Səndən soruşsalar, bir eybini bilirsənsə, gərək onu bildirəsən, deyəsən. Üçüncüsü isə xalqın rəhbəri seçilmək istəyən şəxs haqqındadır. Gərək bildiyini bölüşəsən, elə hər yerdə danışasan. Bir adam ki, xalqın rəhbəri olmaq istəyir, onun yəni o rəhbərlik eləməmək üçün əsaslı olan bir eybi, nöqsanı, qüsuru varsa, gərək bunu, məsələn, xaindirsə, satqındırsa, ləyaqətsizdirsə, gərək onu deyəsən. Dinimizə görə insan o zaman kamilləşir ki, başqasının eybləri ilə yox, öz eybləri ilə məşğul olur. Bəsirəti açıq olmağın ilk əlaməti odur ki, özünü görməyə başlayır. Özündəki nöqsanlara göz yummamağa başlayır. Yəni, bir adam bəsirət sahibidirsə, əvvəl özünü görməlidir. Vaylun li kulli humazətil luməzəh. Eyb axtarıb tənə vuran hər kəsin vay halına. Vay halına. Yəni, Quran ayəsidir. Zaten bildiriz, Humazə surəsindəndir. İnsan öz eyblərində göz açıq, başqalarının eyblərində kör olarsa, bəsirət gözü açılar. Həzrəti İsa belə buyurur, deyir ki, ey pis bəndələr, günaha görə cəmaatı danlayırsınız, ancaq öz eyb və pisliklərinizə əmin olduğunuz halda özünüzü danlamaqdan çəkinirsiniz. Eyb danışmayın deyən Peyğəmbər bəzi adamların eybindən danışıbdır, bəzi adamları eyibli insan kimi göstəribdir. Peyğəmbər buyurur ki, insan üçün elə bu eyb bəs eləyər ki, başqalarının eybindən danışır. Cəmaatı özünün tərk edə bilmədiyi işə görə danlayır. Əlbəttə ki, eyb insana məxsusdur və biz də eybləri daşıyan insanlarıq. Bəs biz bunu necə islah edərik? Eyblər ancaq moizə şəklində hədiyyə olunarsa, başqalarının yanında yox, fərdin özünə ki, İmam Sadiq əleyhissalam buyurur ki, mənim üçün ən əziz qardaş odur ki, eyblərimi mənə hədiyyə eləsin. Yəni, başqalarının yanında danışmasın. Deməli, İmam Sadiqin bəyanından aydın olur ki, eyb şəxsin özünə deyiləndə bu hədiyyə olur, başqasına deyiləndə qüsur olur. Biz də indi öz aramızda bir vilayət bağımız var. Bir-birimizin boynumuzda haqqımız var. Xeyrimizə gedirik, şərimizə gedirik. Bizi bir-birimizin yanında görürlər, bizi bir-birimizə yoldaş, dost sayırlar. Bu cəmiyyətin bərəkət tapmasından ötürü, bu uşaqların böyüyüb daha layiqli cəmiyyətdə, daha layiqli insanlara çevrilməsindən ötürü, biz də öz cəmiyyətimizdə qurmuş olduğumuz bu qardaşlıq cəmiyyətində, bir-birimizə olan münasibətdə, bir-birimizin boyunda dostluq, qardaşlıq, möminlik haqları var. Bu haqların qorunmasına ciddi əməl eləməliyik. Bu haqların qorunmasının da əsaslarından biri bir-birimizin eyiblərini başqa yerdə danışmamaqdır. Bunu eləməklə də ən böyük ümidimiz odur ki, bizim də özümüzdə daşıdığımız çox böyük eyiblərimizi, eyiblər açılan gündə Allah örtər və deyər ki, bunu görməməzlikdən gəldim. Allahın eyib örtməsi də ayrı bir səhnədir də, yəni insanın özünün də yadından çıxardar eybini. Onu qeyd edən mələklərin də yadından çıxardar, heç belə bir şey olmuyordur. Vəssalamu aleykum və alə ibadillahis salihin və rəhmətullahi və bərəkətuhu. Salavat zikr eləyək.